Salam olsun dostlar. Hörmətli həmvətənlərim, azərbaycanlılar, gənclər. Azərbaycanın gələcəyi sizin əlinizdədir. Gənclər, mən Portuqaliyadayam. Fikir verin. Hava günəşlidir, amma dəhşət külək əsir. Külək darıdır. Lap belə Bakı küləyinə oxşuyur, Xəzriyə oxşuyur. Günəşli və dağıdıcı bir külək. Demək istədim ki, qarşıdan gələn parlament seçkilərində biz fəal iştirak etməliyik. Çox danışmayacağım, yəni bu bizim Azərbaycanın gələcəyi üçün səs verməliyik, namizədlər seçməliyik. Parlamentə öz Azərbaycanı sevən insanları seçməliyik və onlar da bizim haqqımızı qorumalıdır. Parlamentin içindən bu rejimi devirməliyik. Və bunun üçün Azərbaycan xalqı doğrudan da fəal iştirak etməlidir bu seçkilərdə. Həddindən artıq yaxşı iştirak etməlidir. Əsasən də gənclərimiz, müşahidəçilər, dəstəkçilər bütün Azərbaycanı ayağa qaldırmalıyıq. Bu rejimi, səsimizi qorumaq üçün bu rejimi dağıtmalıyıq. Və budur əsas mənim çağırışım. Bu rejimi də dağıtmaq üçün seçkilərdə yaxşı iştirak etmək lazımdır. Külək əsir Portuqaliyada, Bakıda da külək əsir. Gəlin o əsən küləyin şiddəti ilə seçkilərə gedək. Və bugün 20 yanvardır. 20 yanvarı törədən şarlatan KGB generalı agent Heydər Əliyevdir. Və sizə çatdırmaq istəyirəm ki, ancaq və ancaq Azərbaycanın bütün bəlalarında Heydər Əliyev və onun sülaləsini günahlandırmalıyıq. Hamının dizini yerə qoydular və bugün Kremlə yaltaqlanırlar, bugün Moskvaya yaltaqlanırlar və Ruslara yaltaqlanırlar ki, hakimiyyətdə qalsınlar. Qarabağı satan, ermənilərə Qarabağı verən, Rus ordusunu 20 yanvarda Bakıya yeridən Heydər Əliyevdir, Primakovdur, Artur Rəsizadədir, Ramiz Mehdiyevdir və onun əlaltılarıdır. Bunu heç vaxt unutmayın, gənclik. 20 yanvardan 30-u keçir. 20 yanvarda 1993-cü ildə, 90-cı ildə doğulan gənclər indi 30 yaşındadırlar. Bu faciə Azərbaycan xalqının qüruruydu. Azərbaycan xalqı birliyi oldu. Rus faşizminə, Sovet faşizminə və işğala qarşı sinə gərdi. Şəhidlər verdik. Şəhidlər ölməz, vətən ölməz. Müstəqilliyimizi qazandıq. Və bugün müstəqilliyimizi yenidən qazanmaq üçün Əliyevlər sülaləsinə qarşı sinə gərməliyik. Devirməliyik bu şərəfsiz rejimi. Ona görə də seçkilərdə iştirak etməliyik. Seçkilərə insanları çağırmalıyıq. Xalqımızı birliyə çağırmalıyıq. Mübarizəmizi o qədər güclü etməliyik ki, bu hakimiyyəti seçkilərdən sonra deviririk. Parlament xalqın parlamenti olur. Millət vəkilləri xalqın millət vəkilləri olur. Bunu çatdırmaq istədim. Öpürəm, bağrıma basıram sizi. Sağ olun.